Hollywoodun məşhur aktrisası Megan Fox'un Los Angeles küçələrində uşaqlarla birlikə gəzintisi görənləri şoka salıb. RTV xəbər verir ki, o iki oğluna göz qamaşdıran qız paltarı geyindirərək gəzintiyə çıxarıb. Obyektivlərə tuş gələn məşhur ailənin fotolarında bir övladın əynində bənövşə, köynək, sarı lasin, böyük oğlun əynində güllü don, çəhrayı ayaqqabı və gümüşü çanta olub. Megan uşaqlarını bu hala salması sosial şəbəkə izləyicilər tərəfindən qəzəblə qarşılanıb. Onlar məşhur aktrisanın ünvanına təhqirlər yağdırıblar. Qeyd edək ki, Megan Fox oğullarına qız paltarı geyindirən ilk məşhur valideyn deyil. Hollywoodun məşhur və cazibədar aktrisası Charlize Theron himayəsinə götürdüyü oğlu çəhrayı rəngi sevdiyindən eyni rəngdə ətəklər geyinir. Dünya şöhrətli aktris Angelina Jolie-nin qızı Charlize qız paltarlarını imtina edərək əks cinsin geyimlərindən istifadə edir.